Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşa şəhərində Yuxarı Gövhər Ağa məscidini ziyaret edib. Burada aparılan yenidən qurma və bərpa işləri ilə tanış olublar. Bildirilib ki, tarixi Yuxarı Gövhər Ağa məscidində bərpa işləri 2021-ci ilin noyabr ayından başlayıb. Şuşa şəhəri işğal altında olduğu müddətdə ermənilər tərəfindən dağıdılmış Yuxarı Gövhər Ağa məscidində konservasiya və bərpa işləri ilkin memarlıq üslubuna uyğun olaraq Azərbaycan, İtaliya və Türkiyə şirkətlərinin konsorsiyum tərəfindən və Paşa Holding'in maliyyə dəstəyi ilə həyata keçirilir. Bərpa prosesi Avstriyanın Vedorn Architekten şirkətinin nəzarəti ilə aparılır. Bugünədək məsciddə möhkəmləndirmə işləri görülüb, Ermənistanın işğalı dövründə məscidə edilmiş müdaxilələr aradan qaldırılıb. Bərpa işlərinin 2023-cü ilin sonuna dək yekunlaşdırılması nəzərdə tutulur.